Herkese salam, bugün sizə Faberlikin 10-cu kataloqundan olan sifarişlərimi təqdim edəcəm. İlk öncə qızlar üçün şampun, katalog qiyməti 6 manat. Bu şampunlar demək olar ki, endirmə düşünürlər. Qadınlar üçün ətir, Fruity Store 3 növü vardı, məndə olan Citrus növüdür. Hər 9 manatlıq alış-verişə bir ətri 6 manat 90 qəpiyə əldə etmək mümkündür. Texna Kids uşaqlar üçün, 3 yaşlı uşaqlar üçün diş pastası. Botanikanın yeni şampunları, yenilənib şampunlar, bunlar yağlı saçlar üçündür. Qeyd edim ki, kimin saçları yağlıdırsa çox yaxşı kömək olur şampunlar. Birinci dəfədir ki, Faberlikdən kistlər götürmüşəm. Çox keyfiyyətlidir. Belə qalıba gəlir, hazır bağlanır. Keyfiyyətli kistlərdir. Həm də başqa firmalara baxanda qiymətlər də münasibdir. Pomada modeller çivət adlanır. 4403 açıq qar üçün o rəngində və tonalini üzə vurmaq üçün sponciklər. Birinci dəfədir bundan da sifariş eləmişəm. 3.89 qəpiydi kataloq qiyməti və yeni kataloq, 11-ci kataloq. Bu qədər, çox sağ olun.